Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Salatu vesselamu ala ashrafil anbiya wal mursalin sayyidina Muhammedin ve ala alihi ve ashabihi ecmaîn. Amma ba'd. Assalamu alaykum ve rahmetullahi ve berekatuh. Bəli, keçən dərsdə biz dedik ki, bu təhkim məsələsi idi və dedik ki, Şeyx bin Baz rahimehullah bir dəstə gəlmişdi. Onun içində Şeyx Cibrin də var idi və başqaları da, hansı ki əsasən hizbiçilər idi. Və hizbiçilər də məlumdur ki, bunlar bu təhkim məsələsinin əsas məsələ də olar üçün. Təhkim yəni hakimiyyət, hakimiyyə məsələsi. Və bu da elə, deməli, ixvanların əsas qoyduğu qaydadır. Yəni, Seyyid Həsən Əl-Banna, ondan qabaq, sonra gəlir Seyyid Qutub. Yəni, bunlar bütün əsasların təhkim üzərində qurublar. Sadəcə dedik ki, Həsən Əl-Banna məktəbi ilə Seyyid Qutubun məktəbi biraz fərqlidir. Məsələn, Həsən Əl-Banna məktəbində çox təkfir yoxdur. Amma Seyyid Qutub isə məktəbi təkfirdir başdan ayağa. Və dedik ki, onlar bu fikri əsasən hardan götürüblər? Əsasən imamilərdən götürüblər. Çünki imamilərdə imamət məsələsi əsasdır. Bunlarda da təhkim məsələsi əsasdır. Sadəcə imamilərdən fərqlənirlər ki, imamilər 12 nəfərdə görürlər. Bunlarsa başqalarında da görürlər, əsas olan partiyasında olsun. Və təbii ki, çox təəssüf ki, bu fikir sələf əqidəsinə mənsub olanlara da girib artıq bəzilərinə. Və görürsən ki, məsələn, hətta əqidədə görürsən, deyir sələfiyyəm, amma əqidənin bir hissəsi olan, hansı ki, minhəc, yəni üslub, metod. Onda məsələn, görürsən ki, sələfilər kimi danışır, görürsən, ixvanlar kimi danışır. Bu da hizbiçilikdir. Hizbiçilik əsasən, yəni kiməsə bağlanmaq. Kiməsə bağlanmaq, kimləsə təqlid eləmək, bağlanmaq, xüsusən müəyyən məsələlərdə. Yəni, ixvanlar da bilirsiniz ki, ixvanlar da azmış tayfadır, dəstədir. Əsas fikirləri, əsas məqsədə əqidə deyil. Sadəcə təhkim məsələsində üzərində qurulub, hakimiyyə söhbətində. Onlarda tədrisdə əqidə yoxdur. Əqidə yoxdur onlarda. Onlar hətta görürsən ki, əsma-i vəsifəti, deyirlər, bu nə söhbətdir? Yəni, əsma-i vəsifət. Hətta görürsən ki, kim onların fikrinlə özü də xəbər olmadan qarışıbsa, əsma-i vəsifət məsələsini deyib ki, əgər ki, bu məsələ əsma-i vəsifətdə üzr görüblər. Hətta. Yəni, kim ki, qarışıb, deyiblər, yox, əsma-i vəsifət üzrlüdür. Hansı ki, əsma-i vəsifət təhkim məsələsindən daha böyük mühümdür və daha böyükdür. Daha mühüm və daha böyükdür. Ona görə, qardaşlar, yəni, istədim, kəsən dərsdə dedik ki, bu Vələ bu məsələyə aid Şeyx bin Bazın yanına gəlirlər bir neçə nəfər və istəyirlər xulasa söhbətdən, xulasa. Bunlar istəyirlər ki, Şeyx bin Baz rahiməhullah qeyri-şərtsiz təkfir eləsin. Kim ki, Allahın hökmünə hökm vermir. Qeyri-şərtsiz. Yəni, halal görmədən və s. təkfir eləsin. Yəni, heç çalışırlar Şeyxi, lakin Şeyx əlhamdülillə sabitdir. Dəqiqdir sələfə, yəni tabiçini də sabitdir. Əlhamdülillə nə qədər disələr də şeyx, o qaydadan qırağa çıxmır. O qayda ki, qoyub sələflər, ondan qırağa çıxmır və özü də indi söhbət əsnasında görəcəksiniz. Deməli, səbəblərini də deyir onun. Və ona görə deyirəm, elə qardaş oxusun bunu, bu ərəbcəsindən də, ancaq azbızınca qardaşlar tərcüm eləyiblər və sonra qalar özü çaplayarsınız. Fayda çox. Fayda çox, çünki bu məsələ əsas məsələdir bugün. Əsas məsələdir və bütün fitnələr səbəbi budur saat. Bütün fitnələrin səbəbi budur. Cürbəcür zid fikirlərin İslam'a və ya məsələn sələfin salihin yoluna zid olan fikirlərdəndir. Və ona görə bu kim ki bu fikrə qarışıb bunların üslubları cürbəcürdür. Amma sonda hamısı bir üslubdur. Yəni hakimiyyə, təqdim. Məsələn, bəziləri birbaşa deyir, bəziləri başqa cür, bəziləri, məsələn, təkfirçilər də qutbiçilərdir, yəni ixvanla onlar da əsli. Sadəcə onlar da bu fikirdə əsas,
Sadəcə bu fikrə gətirmək üçün onlarda müqəddimə var. Necə təbliğ cəmatında 6 sifət? Bunlarda da, yəni mütləq deməli sən namaz qılmayan kafirdir. Ondan sonra gəlir ət yemək olmaz. Sonra darır küfürdə hər yan. Bunda da düzdür. İxtilaf ediblər. Bəzilə Məkkəni çıxardı, Mədinəni. Bəzilə ediblər Məkkə, Mədinə də. Sonra gəlir dost düşmən. Onu da düzgün başa düşməyiblər. Sonra gəlir mütləq deməlisən ki, cahili üzür deyil. Sonra gəlir indi orada bəzi xırdala var. Zahir, xəfi və s. Olaq ediləmirəm. Sonra gəlir əsas məqsəd hakimiyyə, hökum Allahındır. Allahın hökmülə hökum verməyən kafirdir. Təkfir. Ondan sonra nə gəlir, yadışlar? Xuruc. Hamısı bu fikri daşıyır. Xuruc. Hakimin qarşı çıxmaq yəni. Yəni, bu fikirdir. Ona görə əslində namaz məsələsi hələ belə, sən deyən hələ belə atılmıyıb ortaya. Bu məqsəd daşıyırlar olan. O, bir sürü olan hələ o tezə gələnlər hələ bunu istəyirəmin, ancaq bu idarə olunan bir fikirdir. Bax, bunu daşıyır. İndi maraqlıdır, bu fikir əsnasında şeyh mübahisə eləyir. Yəni, mübahisə də deyil. Onlar gəlirlər, sadəcə şeyhdən tələb eləmək istəyirlər ki, istəyirlər şeyh bir dənə qeyri-şəxsi təkfir eləsin. Bax, bundan söhbət gəlir. İndi qardaş Abdullah oxuya. Oxur isimlə. Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Vəssalatu vəssalamu alə əşrafil anbiya'i vəl mursalin. Nəbiyyina Muhammedin və alə alihi və sahbihi əcməin. Amma ba'd. Şeyx Abdullah ibn Cibrin rahimehullah bir sual verir. Yəni Şeyx İbn Baza buyurur ki, İbn Abbasın Allahın nazil etdiyi kitab və şəriət ilə hökm etməyənlər əlbəttə kafirdirlər ayəsinin təfsiri haqqındadır. Ayədəki küfr kəlməsi kiçik küfrdürmə. Yəni Şeyx Cibrin rahimehullah bu heyə kibar ulama yox idi, böyük alimlərin bir məclisi. Orada idi sadəcə bəzi fikirlərinə görə hizbitiyə meyilli olan fikirlərinə görə oradan qovulub. Oradan qovulmuşdu. Düzdür, şeyxlə görüşmüşəm bir-iki dəfə Riyadda. Yəni evində görüşmüşəm. Hətta bir məclisdə oğlu da iştirak edirdi. Düzdür, orada təbii ki elmi olsa da lakin hizbitiyə meyilli idi. Düzdür, söhbətimizdə belə başqa şey demədi. Ancaq şeyxi Cibrini ləcnədən çıxardı bunlar. O fikirlərinə görə. Hə. O da iştirak edir İbn Bazla söhbətdə. Gətirir əsas yenə bilirsiniz. 5 44. Hə. Hamısı budur. Hə. Şeyx sual verir İbn Baz rahimehullah. Şeyx deyir rahimehullah İbn Baz. Allahın buyurduğu ilə hökm etməməyi halal görmədən rüşvətə görə Allahın buyurduğu ilə hökm etməməyi halal görmədən rüşvətə görə düşmən və ya dost xatirinə edərsə bu kiçik küfürdür. Yəni Şeyx rahimehullah qeyd edir ki, bəli o ayə 5-ci surə Maide surəsi 44-cü ayə şərti var, qeyd var. Orada mütləq o qeyd eləməsi halal görsə. Amma dünya hansısa mənfəətinə görə edirsə, o kafir deyil. Yəni böyük küfür deyil, kiçik küfürdür. Yəni asili idi. Yəni Şeyx qeyd elədi bunu. Hə. Əgər o Allahın buyurduğu ilə hökm Şeyx deyir ona. Etməməyi, bəli. Hə, hə, hə. Şeyx davam edir İbn Baz. Əgər o Allahın subhanahu buyurduğu ilə hökm etməməyi, şəriəti tərk etməyi halal görərsə, o zaman kafir olar. O zaman ki, kafir olar. Deməli, halal görmək də gərək dinlə deyilməlidir. Birdən desə ki, halal görəm. Tək kafirdir. Kafirdir ümumən. Lakin təyinlə hüccət çatmalıdır. Yəni, bəyan olunmalıdır adama. Ondan sonra, əgər hüccət çatandan sonra da desə ki, bəli, halal görəm, onda kafirdir. Hə. Şeyx davam edir, rahiməhullah. Yəni, əməlini halal gördüyü təqdirdə küfr edir. Yox, əgər rüşvət üçün hökm edərsə, bununla kafir olmur, bu kiçik küfür sayılır. Bu təfsir Mücahid rahiməhullah və digər alimlərdən nəql edilir. Şeyx istinad elədi ki, bu sələflər belə deyib. Mücahid İbn Abbasın tələbəsidir. Radiyallahu anhum anam. Deyir ki, hər ayəni 3 dəfə soruşmuşam. 3 dəfə, hər ayəni 3 dəfə Qurandan soruşmuşam. İbn Abbasın özündən. İbn Abbas da rahiməhullah, radiyallahu anhum, Peyğəmbər sallallahu aleyhi ve sellem dua eləmişdi ki, ona təfsiri başı sal, Quranı başı sal. Və ona görə sahabələr çoxsu içində, yəni İbn Abbas,
İbn Məsud, bunlar Quran üzrə çox mütəxəssis idilər. Özü də xüsusən İbn Abbasda da dua, Peyğəmbər salsın duası var. Ona görə İbn Abbas hələ o vaxtda demişdi ki, burada məqsəd kiçik küfürdür. Ha, böyük küfür ola bilər, düzdür. Lakin şərt nədir? Halal görsən. Əməl hələm dəlil deyil. Halal görməyinə əməl. Bəzilər deyə bilər əməl dəlildirsə, onda əməl dəlil olsa, onda qardaşlar, öz fikirləri həmişə söz deyəndə sözdən sonraki fikirləşin. Onda o sözdə necə işlətmək, o əməli necə əməl eləmək, onda biləcəksən. Çünki əgər desək, əməl dəlildir, onda bütün asilər kafirdir. Araqçan, əməli nə deyir ki? Onda şərt qoymasa halal görməyi, onda kafirdir. Zina eləyən, kafirdir onda, əgər halal görməyi şərt qoymasa. Onda bizimlə xavaricilərin arasında fərq yoxdur. Məhz bu məsələdə biz xavaricilərdən seçilmişik. Və murcilərdən də ki, seçilmişik o məsələdə ki, demişik ki, asilik iman zəifdir. Çünki asilik imana neynir? Təsir eləyir. Onlar murcilər deyiblər ki, təsir eləmir. Hə. Orada olanlardan biri, orada olanlardan, yəni bu kasetdə də kimsə o oturanda məclisdə olanlardan biri yazırmış. Lakin gizli deyil. Lakin əlhamdülillah özə çıxdı sonra. Yəni o, kim ki yazıb onu, bu söhbəti, o sonra üzə çıxatdı bu söhbəti şeyhlə söhbətləri bunların, hizbiçilərin. Ona görə kasetdə, sonra kasetdə yazılıb, bəzi, hərdən bəzi şeylər aydın deyil, ona görə yazan, köçürən kasetdən, deyir ki, burada başa düşmədim, aydın deyil. Xüsusən də Şeyh bin Baz, rahimullah bir qəbilədən idi, o qəbilənin dili biraz ağırdı. Dili biraz ağırdı və təsəvvürlə hələm yanında dörd kaset cibdədir. Lakin əlhamdülillah ki, zaps eləyib. Yazıb söhbəti. Hə. Ona görə hədən görəcəksiniz ki, yazan kasetdən köçürən deyir ki, başa düşmədi bu kəlməni, aydın deyil. Saytda var. Oradan onlardan biri, bu məqamda ən böyük anlaşılmazlıq şəriət hökmlərini dünyada qanunlarla əvəz etmək məsələsindədir. Bu gətirdi ki, dedi ki, biz bir dənə, düzdür, biz İbn Abbasın sözlə məlumdur. Lakin bu demək istəyir ki, İbn Abbas sözü qəbul edir. Lakin kim ki bütün kamilliklə başqa hökm verirsə, demək istəyir ki, məyər İbn Abbasın sözü buna aiddirmi? Yəni bunu demək istəyir. Hə. Yəni bunların məqsədi şeyxdən söz çıxartmaq ki, şeyx təkfir eləsin. Halal görmək şərti ilə. Şeyx gör nə deyir? Kəsərək dedi. Kəsdi sözünə. Bunu araşdırmaq lazımdır. Əgər həmin rəhbər bu əsnada aparıcı o iddia edir ki, deyərək müdaxilə etmək istəyir, lakin şeyh ona yazıda imkan vermir və sözünə davam edir. Hə. Bu əməlini halal sayaraq edərsə, yenə halal. Kafir olar. Yəni şeyh sabit dəlhamdülillah. Yenə halal görməyə şərt qoyur. Əgər halal görsə, dedi. Hə. Bu qeyd mühümdür, qardaşlar. Yoxsa xavaric olacaq. Aparıcı yenidən müdaxilə etmək istəyir, lakin şeyh ona yenə də imkan vermir və sözünə davam edir. Hə. Yox, əgər bu əməlini öz xalqını razı salmaq və s. bu kimi düşüncə ilə edərsə, bu zaman kiçik küfür etmiş olar. Yəni, böyük günah. Əgər müsəlmanların gücü çatırsa, bu işə riayət edənə qədər ona qarşı mübarizə aparmaları vacibdir. Gücü çatarsa. Kim zəkat və s. işlər... Yəni, təsir eləmək hakimə. Təsir eləmək. İndi burada söhbət əsasən təsir eləmək üçün nəsihətdir. Nəsihətdir, yəni, çünki Peyğəmbər sallallahu əleyhi və səlləm deyib ki, Səlim Müslim dedi ki, tut əlindən hakimi, çək qırağı nəsihət elə. Qəbul eləməz, öz işdir. Yəni bizdən nə deyir nəsihət? Ha. Kim zəkat və s. işlərdə Allah subhanahu-nun dinini dəyişərsə, bu işə riayət edənə qədər ona qarşı mübarizə aparılır. Bəli. Həmin sual verən dedi, cəzaları, zinanın cəzasını və s. bu kimi əməllərin cəza qurmasını dəyişən hakim necə? Aha. Yəni zinanın həddini dəyişir. Həddi dəyişir. Məsələn, ölümdür, deyir ki, məsələn, 10 il, məsələn. Şeyx İbn Baz rahimehullah cəzaları tətbiq etmir, yəni qətl hökmünün əvəzinə sürgün edir. Hə. Şeyx İbn Cibrin rahimehullah yaxud həbs edir. Və yaxud həbs edir, hə. Şeyx İbn Baz rahimehullah və ya həbs edir. Hə. Oradan onlardan biri, Allah subhanahu sizi bağışlasın, yəni şeyxə. Axı, bu rəhbər hökm etmək üçün özündən cürəbəcür maddələr qoyub.
Şeyx İbn Baz rahimehullah şəriət qaydasına əsasən halal görmədikdə kafir olmaz. Ha, şeyx yenə o qaydanın üstündədir. Deyir halal görməsə kafir deyil. Hasil olar böyük günah sahibidir. Cəzalandırılmağa layiqdir. Ha. Sonra lakin bu əməli halal görənə qədər kafir olmaz. Ha. Bəli. Yəni aydındır qardaşlar, aydındır yəni söhbət. Ha. Orada olanlardan biri nəsə aydın olması soruşun ha. Orada olanlardan biri halal görənə qədər halal görüb görməməsi onun qəlbindədir. Biz bunu bilə bilmərik. Ha. İndi bu demək istəyir ki, yaxşı biz bilmirik, bu qəlbindədir. Ha biz nə bilək? Yəni demək istəyir ki, qəlbindədir, ona görə elə deyək kafir deyək də. Bu qəlbindədir, qəlbini biz bilmirik. Gör şeyx necə cavab verir. Ha. Düz deyir. Yəni halal görmək qəlbə əməldir. Necə Şeyx Rüstam buyurur. İbn Teymiyyə. Ha. Şeyx İbn Baz rahimehullah bəli, elədir ki, var. Əgər bunu iddia edərsə, halal gördüyünü söyləyərsə. Hə, deyərsə. Onda ishar eləyir. Aydındır? Hə. Şeyx İbn Cibrin rahimehullah iki tərəfin qarşılıqlı razılığı olan zinaya icazə verərsə, bəli. Şeyx İbn Baz rahimehullah onun sözünü kəsərək həmçinin bu küfürdür, küfür. Hə. Şeyx İbn Cibrin rahimehullah onun qoyduğu qanuna görə qadın azaddır, özü özünün ağasıdır, o özünü istədiyi davranışa apara bilər. Bəli. Şeyx rahimehullah buyurur, əgər onlar bunu zinanı, yəni razılıq olduğu halda halal görsələr küfürdür. Ha. Halal, halal görsələr. Ha. Salman Əvda, əgər o... Ha, Salman Əvda bu hizbiçilərin böyüyü idi Saudiyada. Elə bil ki, Saudiyan Seyyid Qutubu idi. Ha, Seyyid Qutubu. Ha, bunu biraz tutdular, sonra bıraxdılar bunu. Ha, Saudiyan qardaşı ha. Sonra bu gökü fikirlərindən döndü güyə ki. Yəni əsas bunlar 3 nəfər idi. Onda oradaydım onda oxuyanda. Buyurdum. Salmanov da ayıq qarnı bir də səfər əhvali. Elə bir ki gör ki Salmanov da güyə ki və ayıqlarını döndülər. Yəni fikirlərindən döndülər və indi bu səhər gün televizorda var. Yəni televizorda az sonra hər gün onlar danışır. Yəni, ola bilsin, hökumət də oradakı Saudiyyə deyib ki, nə istəyir, İslam dəvət eləmək istəyir, dəvət eləyin, Allah. Danışın, televizdə gecə gündüz. Verim, deyim ki, danışın. Hə. Bir dənəsi o ayıd qarni, o daha doğrusu səfər havali. Hə, o oturub evində. Hə, o əsas murciə söhbətini atdı. O kitab, o əsas qaldırdı murciə söhbətini. Ondan sonra başladılar murciə şeyxlərə, o kitabından sonra başladılar şeyxlərə, böyük şeyxlərə murciə deməyə. Hə. Salman Əvda, əgər o hökmü ləğv edilmiş şəriətlə, məsələn... Salman Əvda nə deyir? Gör nə deyir, hə? Əgər o hökmü ləğv edilmiş şəriətlə, məsələn, yahudiliklə hökm etsə, qoyduğu qanunları insanlar üçün məcburi edib, onu ümumi qanun edərsə, qanundan imtina edənləri həbs, ölüm, sürgün və s. cəzaları məhkum edərsə... Hə, əgər məhkum edərsə, bəs belə olsa nə olar? Tək ki, yahudi dinin götürüb, yahudi qanunlarını götürüb eləsə, indi gör şeyx nə deyir? Bir dənə sualı şeyxin sualına fikir verin. O bunları şəriətə aid edir, yoxsa etmir? Hə. Bu qeyd mühəmdir. Yəni başqa hökmü. Yəni Salman Saudiyan ixvanı. O demək istəyir ki, bu dəyişib. Məyər bu dəyişmək kifayət deyil. Allahın hökmü qoyub qırağı başqa qanunu götürüb dəyişib. Bu kifayət deyil. Şeyx deyir ki, şeyx orada bir dənə mühüm məsələ etdir. O da dəyişmək nə vaxt sayılır? Nə vaxt dəyişən sayılır? Əgər nisbət eləsə şəriətə, desə ki, bu qanun şəriətdir, şəriətdəndir, vəhdəndir, onda dəyişmək sayılır. Nisbət eləmirsə, şəriətə dəyişən sayılmır. Hə? Ona görə şeyx dedi ki, şəriəti nisbət eləyir. Bir dənə oxuyur. Şeyx buyurur, o bunları şəriətə aid edir, yoxsa etmir? Soruşdu ondan, İxvandan, Salmandan. Hə? Salman Əvdə buyurur ki, o heç bir söz demədən bu qanunlarla hökm etmiş, əvəz edici qanun etmişdir. Hə. Aha. Şeyx Rəhməhullah buyurur, əgər o bunu şəriətə nisbət edərsə, küfr etmiş olar. Hə. Əgər şəriətə nisbət eləsə. Çünki Salman Əvdə, bunların məqsədi şeyxdən, yenə deyirəm, qeyri-şəxsi təkfir eləmək istəyirlər. Ona görə istəyirlər şeyx desin. İndi Salman Əvdə gəlir, indi Çingiz Xan adı gətirəcək söz, misal. Hə. Salman Əvda, kiçik yoxsa böyük küfür. Hə. Şeyx İbn Baz rahimehullah buyurur, böyük küfür. Əgər etdiyini şəriətə nisbət eləsə. Əgər nisbət eləsə, böyük küfürdür. Yəni kafirdir. Bu, hə. Böyük küfür olar, amma... Desə ki, məsələn, bu
Beşin türmə vəhdəndir. Şəriətdəndir. Nisbət eləsi şəriətə. Onda kafir olur. Hə. Bu böyük küfür. Elə bir ki, şəriətdə özündən şəriət artırdı da. Şəriətdə istinad edib. Hə. Amma əgər onu şəriətə nisbət etməzsə. Amma şəriətə nisbət etməsə. Sadəcə olaraq bir qanunun bir qanun kimi tətbiq edərsə. Hə. Bu zaman böyük küfür olmaz. Bu zaman böyük küfür deyil. Yəni, kiçik küfür də asidir. Hə. Məsələn, kimsə barəsində şəriət hökmü olmadığı halda öz istəyinə uyaraq kiminsə şallaq və ya ölüm cəzası ilə cəzalandırır. Hə, məsələn, başqa hökm verir. Məsələn, tutaq ki, qatilin cəzası, məsələn, ölümdür ümumən. İndi o bəzi təfsilat, əgər ölənin yesi bağışlasa və ya qan pul alsa, o başqa. Hə, ümumən ölümdür. Hə, dəyişir, məsələn, 15 il, məsələn, 25 il. O bu cür, hə. Səlman əldə, Allah sizi qorusun. Hmm. Məcəl insanlar üçün umumi qanun ixtira edənlə bir məsələdə şəriətlə hökum etməyən arasında fərq qoyulmur. Hə, yəni bu istəyir ki, Salman, İxvan, şeyxə demək istəyir ki, fərq var da. Biri var, bir dənə məsələ, biri də var ki, bütünlüklə. Yəni onu demək istəyir. Hə, şeyx nə deyir? Şeyx buyurur, rahiməhullah, əgər şəriətə nisbət edərsə, əgər nisbət edərsə şəriətə, qeyd. Bu qeydlər mühümdür ya, qardaşlar. Hə. Yox, əgər şəriətə nisbət etməzsə, dindən deyil, sadəcə insanları idarə etmək üçün yararlı bir qanun olduğunu görərsə, Allah subhanahu və rəsuluna sallallahu əleyhi və səlləm nisbət etməzsə, bu günah sayılar. Bəli, günahdır, böyük günahdır. Nisbət etməzsə. Hə, nisbət etməzsə, böyük günahdır, ancaq... Amma böyük küfür dindən olmaz. Dindən çıxmır, böyük küfür deyil, əhsən. Mən belə etiqad edirəm. Bu etiqadım budur şeyxin. Maşallah, şeyxin əqidəli, həm də sələfidir. Sələfi salin əqidəsi, hə. Salman əl. Rahiməhullah. Yəni, şeyx düzdür, gözdən görmürdü, lakin qəlbdən hamızdan yaxşı xüsusən olub, sadə ondan söhbət edən o oturanlardan yaxşı görürdü. Hə, rahiməhullah. Görünəcək, dəqiqdir, onlarda dəqiqlik yoxdur. Sadəcə ola gəlir şeyxi yana, şeyx qeyri şəxsin üçün kafirdir. Hə. Salman əvdə. Salman o da indi gör, nəyə gətirir? İbn-i Kəsir, rahiməhullah. Hmm. Özünün Əl-Bidayə və Nihayə əsərində belə insanın böyük küfür etdiyi haqda alimlərin yekdil rəyi, yəni icması olduğunu qeyd etmişdir. Hə, icma deyib İbn Kəsir rahiməhullah. Kim Allahın hökmünə yox, başqa hökm versə, icmadır ki, kafirdir. Lakin orada İbn Kəsir, Salman ya onu başa düşməyib, ya şeyxə alladır ki, istəyir şeyx hər halda desin yenə. İbn Kəsir orada qeyd edib ki, şəriətə nisbət eləsələr, şəriətdən saysalar. Bax budur İbn Kəsirin sözündə sadəcə Salman onu gizlədir. Ya bilməyib, ola bilsin bilməyib. Başa düşməyib onu ələm. Şeyx gör nə deyir. Deyir, İbn Kəsir deyib ki, icmadır. Başqa hökm verən kafir olmağa icmadır. Hə. Şeyx buyurur, rahiməhullah, hər halda bu öz əməlini şəriətə nisbət edənə aiddir. Hə, şeyx düz qeyd elədi. Əgər nisbət eləsə şəriətə başqa qanunu, bu ona aiddir. Düzdür şeyx, rahiməhullah. Əgər nisbət eləsə. Çünki Salman bir sənəyə toxunur. Bu icma İbn Kəsir rahiməhullah Çingiz Xan söhbətindədir. Çingiz Xan vələdi zina idi. Necə Şeyxülislam İbn Teymiyyə deyir. Deməli, deyir ki, özünü də oxşatmışdı İsa'ya. Deyir, İsa da valideynsiz dünyaya gəlib, mən də. Günəşdən. Göy ki, şuası, şuasından anasını təsirləyib və bu göy ki, dünyaya gəlib. Hə, deməli, İbn Çingiz Xan bu etiqadlı idi. Və Çingiz Xan da eləyəmişdi, götürmüşdü xristiyanlardan, yahudilərdən, müsəlmanlardan və əsas da öz fikirlərindən bir dənə kitab yazmışdı, cəm eləmişdi, Yasək. Hə, onu da sonra övladları götürüb onu vəhdən, çünki Çingiz Xan deyirdi ki, bu vəh gəlin mənə. Bunu qanun götürmüşlər özlərinə, bunu şəriətdən hesab edirdilər. Hə, İbn Kəsir deyir ki, bələntiyə şək yoxdur kafir olmağa, icmadır. Amma Salman gətirir, hansı ki, şəriəti nisbət eləməsə də, istəyir İbn Kəsir ona da aid eləsin sözün. Şeyx deyir, yox, əgər nisbət eləməyibsə, ona aid deyil. Hə, başa düşdünüz, qardaşlar. Sənə aidindir söhbət. Hə, qeyd. Qeyd mütləq olmalıdır, hə. Qeydsiz azizəsən. Hə. Şeyx rahiməhullah buyurur ki, hər halda bu öz əməli şəriəti nisbət edənə aiddir. Salman deyir, xeyr, Allahın şəriətindən başqa hökmü ləğv edilmiş, səmavi şəriətlə hökm edən kafirdirsə,
onda bəşəri düşüncələrlə hökmədən necə? Heç şübhə yoxdur ki, o da mürtəddir. Hə, Salman deyir ki, mürtəddir, fərqi yoxdur. Salman demək istəyir ki, istəyir şəriəti nisbət eləsin, istəyir yox. Kafirdir, mürtəddir. Şeyx nə deyir? Şeyx buyurur, rahiməhullah, onun sözünü kəsərək. Hə. Hətta belə deyibsə, İbn Kəsir rahiməhullah məsum deyil. Hə, şeyx gətirdi ki, hətta belə laf tutaq ki, sən deyən kimi deyib İbn Kəsir. İbn Kəsir məsum deyil. Məsum deyil, çünki bizdə təqlid yoxdur. Kim nə deyir? Bizdə biz bağlanırıq alimə dəlilə əsasən. Dəlil varsa, hə. Elhamdülillah. Ona görə ola bilər, sələflər hamı belə deyib. Halal görmək şərt qoyur. Bir də İbn Kəsir deyib ki, halal görməsə də kafirdir, İbn Kəsirin sözü qəbul olunmur, qardaş. Hə, deyir İbn Kəsir nə deyir? İbn Kəsir İbn Baz nə deyir, rahmetullah? Buyurur ki, hətta belə deyir. O məsum deyil. Hə. İbn Kəsir rahmetullah məsum deyil. Hə. Bunu nəzərə almaq lazımdır. O da başqaları kimi səhv edə bilər. İcma nəql edənlər nə çoxdur? Hə, icma nəql edənlər. Yəni şeyx toxunur ki, icma nəql edənlər bəzi alimlər bəzi məsələlər barədə icma deyiblər, amma əslində icma deyil. Onda nəzər alın. Bəzi alimlər, bəzi məsələlərdə icma deyiblər, amma icma yoxdur. Ona görə deyir ki, nə qədər icma deyənlər var, hansı ki, icma deyil. Hə? İbn-i Cibrin rəhiməhullah, onlar bu qanunları şəriət qanunlarının əvəzinə təyin edib deyirlər. Bu qanunlar insanlar üçün şəriət qanunlarından daha yaxşı, daha münasibdir. Hə? Hə, İbn-i Cibrin deyir bunu. Hə? Rəhiməhullah. Şeyx gör nə deyir? Şeyx rəhiməhullah buyurur ki, bu özü özlüyündə ayrı növ küfürdür. Bəli. Əgər onlar bu qanun şəriətdən yaxşıdır, yaxud şəriət kimidir və ya Allahın nazil etmədiyi ilə hökm etmək icazəlidir, hə, desələr, o böyük küfür olar. Hə, yəni şeyx burada qeyd elədi ki, nə var? Şəriətdən başqa hökmdən verən kafir olur, böyük küfür eləyir. Əgər desə ki, bu qanun şəriətin qanundan yaxşıdır və ya birdir. Aydındır. Və ya icazəlidir bu da. Onda böyük küfürdür. Yəni şeyx bağa qeyd elədi bunu. Yəni sən fikir verirsən ki, məsələlər nəyin ki bu məsələləri? Bu məsələlər xüsusən də bu ən ağır məsələlərdəndir. Çünki bu məsələlər, yenə deyirəm, təkfirçilər əsas bu məsələni qaldırmaq istəyir ki, nə üçün? Xuruc üçün. Və bu məsələ nə qədər kim qeyri-şərtsiz götürüb azıb və körüyüb hər şeyi, bəlaya düşüb, özün vəziyyəti pisləşdirib, ailəsinin vəziyyətini pisləşdirib, cəmatın vəziyyətini pisləşdirib. Hamısı bu məsələyə görə. Hə? Orada olanlardan biri, bəs insanları deyil, bu quruluşu təkfir edənlər necə? Hə? Yəni, onlar deyirlər ki, bu quruluş kafirdir. Bu quruluşla hökm edən şəxsləri isə kafir demirik. Hə? Şeyx rahiməhullah buyurur, əgər Allah subhanəhunun buyurduğundan başqası ilə hökm etməyi halal görərsə, yəni, o zaman kafir olar. Şeyx sabitdir ya, fikir verirsən, oradan burdan deyirlər, silər şeyx desin ki, hə, kafirdir. Şeyx sabitdir, hə. O zaman kafir. Rahimahullah. Bu müəyyən bir insana da aid ola bilər. Əgər halal görməklə hökm edərsə, şübhəsiz ki, kafir olar. Əgər Allahın buyurduğu ilə hökm etməməyə, yaxud zina etməyə halal görərsə, filankəs kafirdir. Kimi deməklə ona kafir hökmü vermək olar. Necə ki, sahabələr, radiyallahu anhum, mürtəd olmuş müəyyən insanları təkfir edirdilər. Hə. Necə ki, sahabələr, mürtəd olmuş müəyyən insanları təkfir edirdilər. Hə, mürtəd artıq sübut olunur ki, bu mürtəddir, hə? Məsələn, yalancı Müseyləmə şəxsən kafirdir. O, kafirdir, hə? Şək yoxdur. Tuleyhə Əl-Əsədi tövbə etmədən şəxsən kafiridir. Bəli. Yəni, bu ikisi peyğəmbərlik iddia edənlər. Bəli, bunlar peyğəmbərlik iddia edənlərdir. Hansı ki, Məhəmməd sallallahu əleyhi və səlləm peyğəmbərini qəbul etmir, deyir, mənim ayrıca müstəqiləm. Aha. Eləcə də dinlə istehza edən şəxs kafirdir. Bəli. Dindən çıxaran əməli edən şəxsən kafir olur. Bəli. Dindən çıxaran əməli edən şəxs navaqdır, bəli, kafir olur, bəli. Burada bir dənə balaca diplomat var, buyurur ki, haşiyəyə mütləq baxın. Oxuyum onu. Haşiyə oxu, hə. Haşiyədə Şeyxülislam İbn Teymiyyə rahimehullah buyurur ki, Məcmu'l Fətava 12-ci müzəllə 498-ci səhifədə buyurur. Şeyxülislam rahimehullah, ümumi təkfir ümumi əzab kimidir. Bunu ümumi mənada demək vacibdir. Müəyyən bir şəxsin kafir olmasına, yaxud cəhənnəm əhlindən olmasına dair hökm vermək sübutlarla əsaslandırılmalıdır. Bəli. Çünki hökm şəriətin isbatı maliyyələrin olmaması halında keçərli olur. Bəli.
eyni kitabda, yəni ki, Məcmual Fətavada 23-cü müzəllət 345-ci sayfada buyurur. Rahimahullah. Küfür söz deyən haqqında deyir. Küfür söz deyən haqqında deyir. Lakin bunu söyləyən müəyyən şəxsi gəldikdə ona təkbiri küfür olan hüccət. Yəni, ümumi və xüsusi. Bunu mütləq almalısan. Mütləq almalısan, hə? Çatana qədər kafir hökmü verilmir. Hə. Bəli, Şeyx Rahimullah sadəcə burada şeyx deyir ki, kim İslamdan çıxardan bir şey eləsə, müəyyən şəkildə təkfir olunur. Lakin hüccət çatandan sonra, bunu qeyd edin, hüccət çatandan sonra. Yəni, bu saat bu azanların əsas səhvlərindən biri nədir? Onlar yayırlar ki, şeyxin kitabı İslamdan çıxardan 10 dənə məsələ. Düzü artırıblar, birin 11 dənədir. Bir də qaməti kafir görmək. Görməyən kafirdir. Hə. Deməli, 10 dənə ki var, İslamdan çıxardan 10 dənə məsələ. Bunlar oxuyurlar və birbaşa tətbiq edirlər. O, bu da olan səhvidir. Bu da olan səhvidir. Çünki hökm vermək müəyyən şəxsi qardaşlar mütləqənə də hüccət çatmalıdır. Hüccət çatmamış, şərtlər manilə tətbiq olunmamış, təkfir eləmək olmaz. Sadəcə hərdən görürsən ki, bəzi şeyxlər, məsələn, tutaq ki, deyir ki, namaz qılmayan kafirdir. Bəzilərə başa düşür ki, şeyx əlhamdülillah deyir, deməli, mən kim ki namaz qılmırsa deyə bilərəm ona kafir. Səhv başa düşür alimin sözünü. Hətta şeyx bin Baz, rahimahullah, deyəndə ki, namaz qılmayan kafirdir, deyib ki, hüccət çatandan sonra. Məyyənə, hüccət çatandan sonra. Ona görə kim ki, məsələn, hətta Arozdadır, kim ki desə ki, mən namaz qılmayan kafiri görəm. Biz sual veririk. Ümumən görürsən, yoxsa hətta təyinlə, fərdi şəkildə, yəni tutaq ki, biri gedir küçədə, deyir ki, va, mən namaz qılmıram. Sən onu təkfir eləyirsən bu sözdən, yoxsa ümumən. Desə ümumən, eyb etməz. Tətbiqə hələ danışmıram, müəyyən. Desə yox, müəyyəni də səhvdir. Müəyyən də səhvdir. Çünki müəyyən üçün bu hökmü tətbiq eləmək üçün məhkəm olmalıdır. Məhkəm olur, ondan sonra. Sadəcə Saudiyan şeyxləri biraz sərt mövqə tutublar bu məsələ barədə, hətta tənbəllik olmasa. Çünki Saudiya bilirsiniz ki, başqa ölkələr kimi deyil, orada qanun şəriətdir. Qanun şəriətdir. Ona görə onlar bu məsələdə sərt olublar. Amma buna baxmayaraq, orada namaz qılan çoxdur, qılmayan çoxdur. Lakin cənazəyə gətirəndə, tətbiq eləyəndə bu məsələni hamı qılır namazı. Özünüz də bilirsiniz ki, haramda, Məkkə Mədinədə hər namazdan sonra cənazə var. Soruşmurlar qılıb, yoxsa qılmayıb. Aydındır. Bax, mənə cəmiyyətdə hətta bəlkə də çox da namaz qılmayan orada. Bəlkə də. Düz hesabatla çətindir demək, amma var. Ona görə şeyxlərin sözün düzgün başa düşün, qardaşlar. Mən hətta Şeyx Hüseymin Rahiməhullah deyib namaz qılmayan kafirdir. Amma bir dənə başqa sözü var onun. Deyib, əgər o ölkədə alimlər namaz qılmayan kafir görmürsə, kafir də öyrə o ölkədə. Və əgər o ölkədə namaz qılmayan kafir görürsə, deməli, kafir də o ölkədə. Yəni, Şeyx Rahiməhullah fərqləndirib yeri, ölkədən fitva, ölkədən ölkəyə, nə deyib, fərqlənir. Ona görə, məsələn, baxsın, Saudiyan şeyxlərdə, məsələn, Şeyx bin Baz, Şeyx Hüseymin namaz qılmayan kafir görür. Ümumən. Amma Şeyx Albani ilə Şeyx Muqbil, Şeyx Albani Yordaniyada idi, Şeyx Muqbil harada idi? Yəməndə. Deyir ki, namaz qılmayan kafir də öyür. Fərqləndirib yerlə vəziyyətə görə. Məsələn, tutaq ki, məsələn, Saudiyan şeyxləri hərdən məsələn deyir ki, hüccət cali üzrdə öyür. O Saudiyasın, hə? Məsələn, şəriət ölkəsində, hə? Məsələn, əsas calinin üzr olmamaqda qayda nədir? Elmin nəşr olunmağıdır. Cəmaatın hamısı bilməyi. Hamısı bilməyi. Bir dənə Quran və ya şey başqa nəsə çatmağa kifayət deyil. Ona görə məsələn orada məktəbdən birinci sinifdən kitab-ı tövhid dərs keçirlər. Birinci sinifdən. Hətta görürsən ki, hətta Saudiyadakı hətta belə ağara, Allah fasik olsa belə başa görürsən ki, tövhiddə deyir ki, Allahdan qeyrisi istəmək olmaz. Bu düzgün deyil. Kim ki gedir məsələn obyektdə, məsələn, nəzirliyi və s. o düzgün deyil. Hətta lap belə ağır olsa, fasik olsa. Lakin deyək ki, başqa ölkə idi bu ayətdə, yox. Başqa ölkə ayətdə, yox. Başqa ölkədə
tövhid elmi nəşr olunmuyor. Nəşr olunmuyor. Sadəcə cəmaat ola bilsin, eşidib nəsə. Olarsın, sən cəmaat üçünsən, bidətçisən, azmışsan. Aydındır. Olar sən qəbul eləmir. Və ya din İngiltərədən gəlmirsən, oraya gəndirsən. Dinin qorumaq üçün sən eşitmir. Oradakı vəziyyətlə, buradakı vəziyyəti fərqləndirmək lazımdır. Ona görə adı bir də misal sadəcə getirəm. Namaz qılmayan hökmü. Namaz qılmayan hökmü. Baxsın, Şeyx bin Bazdan Hüseymin deyir kafirdir. Şeyx Albani ilə Şeyx Muqbil deyir ki, kafirdir. Fikir versən yer, insan yeri nəzərə alır. Hökm yerlə, necə İbn Qayyim deyir ki, rahimullah, hökm zamanla, yerlə, şəxslə fərqlənir. Hə. İbn Baz rahimehullah davam edir. Buyurur ki, ölüm hökmü isə fərqlidir. Ha. Ölüm hökmündən öncə tövbə etməsi tələb olunur. Etsə bağışlanır, etməsə ölümə məhkum edilir. Bəli. Orada olanlardan biri, əgər şəriətə nisbət etməzsə, onun yalancılardan olduğuna qərar verilməzmi? Ha. Şeyx rahimehullah yalancılardan sayılır. Bəli. Orada olanlardan biri, lakin kiçik küfr olar. Bəli. İbn Baz rahimehullah, bəli, əgər desə ki, xeyr, bu elə şəriət kimidir, yaxud şəriətdən də yaxşıdır, bu küfürdür. O qeyd. Yox, əgər bunu yenilik, yəni bidət kimi hesab edərsə, bidət əhlinin hökmü də məlumdur. Hə, bidət əhlinin hökmü məlumdur. Hələ bidət əhli kafir deyil. Aydın ona görə, əhlüsünnə vəl cəmaə bidət əhlin təkfir eləməyib, xüsusən də müəyyən, təyinlə, yadaşlar, ümumilə müəyyənə ayrın. Kim ayırmasa azacaq. Sonra, Aydil Qarni dedi. Bu Aydil Qarni, bu ikinci ixvandır Saudiyan. İndi bu da televiziyada da hər gün. Rahat sahəsindən o boşqabda onu görürsən. Yaxşı şeyh, bəzilər deyirlər ki, Ömər radiyallahu anhu. Yəni, Rəşid xəlifə. Hə, Ömər radiyallahu anhu. İndi bu başladı. Salman Qutardı indi bu başlayır. Amma istəyir ki, şeyhi halal görməlisə də kah təkfir elətdirmək istəyirlər. Hə, indi görün, indi bu başladı. Hə. İndi bu gətirir Ömər ibn Xattabın xilafətin vaxtında aclıq olmuşdu. Ömər ibn Xattab radiyallahu anhu Əli ibn Əbi Talibin kürəkəni diyandırmışdı. Əli kəsmək məsələsini. İndi onu toxunur. Hə. Onu gətirir. Hə. Deyir ki, Ömər radiyallahu anhu aclıq illərində oğurluq cəzasının tətbiqini tərk etmişdir. Hə. Lakin bu səhih deyil, qardaşlar. Bu səhih deyil. Amma Şeyx İbn Bazın bir dənə söhbətlərində bu aslanı, əgər dedi, əgər səhihdirsə. Əgər səhihdirsə, biz burada onu demirik. Əgər səhihdirsə. Lakin bəzi amilə deyir ki, bu səhih deyil, vadisə. Hə? Şeyx İbn Baz rahimehullah bunun cavabında buyurur ki, bu onun ictihadıdır. Və bunun da öz yozumu vardır. Çünki başqa insan məcburiyyətdən nəyisə oğurmaq zərurətində ola bilər. Hə, insan çünki zərurətdə haram nə deyir, halallaşır. Zərurətdə halal halallaşır. Lakin nə vaxtdır, nə vaxt zərurət sayılır? İki otağım var, geyim, ipoteka, üç otaq istəyirəm. Bu zərurət deyil. Aydındır. Zərurət əgər həyat söhbəti gedirsə, həyat. Əgər məsələn görürsən ki, artıq bu söhbətdə ölüm dirim söhbəti gedir. Hə, onda. Donuz yemək kimi. Və ya adam yemək kimi. Adam yemək olar? Olar. Tutaq ki, 5 nəfər meşədədir. Və elə yerə atıblar. Biri öldü. Onu yiyə bilərsiniz. Zərurətdir. Qutardı. Onu yeməyib ölsə, 5-i günahkardırlar. Hə, deyil, bu başqa məsələdir, hə. Sonra aha. İndi deyəcələr qanib azad, hə. Yox, yox, yemək olar, hə. Yemək olar, yəni səhi budur ki, yemək olar. Yemək olar, zərurətdə haram, nə deyil? Halallaşır, hə. Salma nə oldu? Bu, hər vaxt yox, hə. Yox, adam yiyənlər deyəcələr, hə. Yox, yox, adam yiyən deyil, adam sadəcə insan, əgər elə vəziyyətə düşsə, elə vəziyyətə düşsə tutaq ki, ölürlər. Və yanlarında ölü də var. Və öləcəklərsə qalanlar da, onda yiyə bilərlər. Çünki zərurətdə haram halallaşır. Və salam, getdik, davam elə. Yorulmamısınız? Yəni, aydındır dərs, yəni, aydındır inşallah. Hə, davay, danışam. Salman əvdər. Allahın subhanəhu nazil etdiyi kitab və şəriət ilə hökm etməyənlər əlbəttə kafirlərdir.
ayəsində kiçik küfrün nəzərdə tutulması dəlil nədir? Hə, Salman yenə başladı. Salman deyir ki, şey, nə üçün sən 544-də deyirsən kiçik küfrdir? Dəlil nədir? Yəni, orada böyük küfrdir, deyilmək olardır. Böyük küfrdir. Salman demək istəyir ki, orada böyük küfrdir. İxvanlar bugün belə deyir, orada böyük küfrdir. Mursi gələndən sonra, Mursi gələndən sonra dedilər kiçikdir, sonra Mursi gələndən sonra dedilər yenə böyükdir. Hə, aha. Ayədəki ifadə xüsusi mənada gəlibsə, onun hansı, onu hansı dəlilə əsasən bu mənaya salmaq olar? Hə, deyir, nə əsasdan? Biz 5-ci surə 44-cü ayəni deyirik ki, kiçik küfrdir. Orada qeyd eləmir, bax, orada deyib ki, Allahın hökmü ilə hökm verməyən kafirdir. Verməyənlər kafirlərdir, hə. Şeyx cavab verir, rahimahullah, daha doğru rəyə əsasən ayədə deyilənlər halal görmək şərtinə bağlanır. Hə, daha doğrusu, səhv budur ki, bu ayənin şərhi budur ki, halal görsə kafirdir. Hə. Əgər bu halal görməyə deyil, başqa hallara aiddirsə, o zaman İbn Abbasın radiyallahu anhümə dediyi kimi, kiçik küfür olduğu deyirik. Bəli, bəli. Əslində baxdığında onlar kafirdirlər. Yəni, şeyx demək istəyir ki, ayə əslində kafirlər haqqı nazil olmuşdur. Yəni, burada nədir söhbət? Şeyx deyir ki, ayənin özündə niyə üçün şərhəli olmayıb? Ayənin özündə burada incəli var. Ayənin özündə niyə üçün şərh olunmayıb? Çünki ayə nazil olmaq səbəbi kimlər idi? Kafirlər idi. Yahudlər idi. Ona görə, lakin müsəlmana bu ayəni tətbiq eləyəndə şərh eləməlisən. Aydındır müsəlmana bu ayəni tətbiq eləyəndə şərh eləməlisən. Ona görə İbn Abbas, mən birincə şərhi kim eləyib? Sahabi. Peyğəmbərə salsın tələbəsi. Tamam elə. Orada olanlardan... Bunu demək istəyir şeyx. Şeyx dəqiqdir ya. Dəqiqdir. Hə, sabitdir. Hə. Orada olanlardan biri. İbn Abbas. Neçə nəfərdirlər? Hamı onu biri buradan danışır. Biri hələ istəyirlər. Şeyx sabitdir. Rahimahullah, hə. Orada olanlardan biri İbn Abbasın radiyallahu anhın rivayətində halal görmək şərti yoxdur. Hə. Yəni, demək istəyir ki, halal görmək şərti yoxdur. Düzdür. İxvanlar bunu cürbəcür şübhələ gətiriblər. Gör ki, hətta deyiblər zəifdir. Hətta bu əməvilərə aiddir. Hətta başqa. Hamısı batildir. Hə. Salman əvdə. Sualı aydınlıq gətirərək, yəni şeyx, bu ayənin zahiri mənasından başqa mənaya keçirilməsinə əsas verən nədir? Hə, yəni Salman deyir ki, zahirən ayə budur, qutardı, bunu götürək də. Hansı əsasdan bir keçirik bu zahirdən başqa mənaya? Hə, gör nə deyir şeyx? Şeyx rahimahullah, çünki o bunu halal görür, ayə Allahın subhanahu və nazil etdiyindən başqası ilə hökm edən kafirlər haqqında nazil olur. Kafirlər haqqında nazil olur. Amma müsəlmanı tətbiq eləyəndə o şərti qoyuruq, hə. Onlar, yəni həmin o kafirlər, murdar olmuş heyvanların ətini halal görür və oxşar hökmlər veriblər. Hə, buna görə nazil olmuşlar. Amma hansısa Zeyd... Bu məsələlərə yəni görə. Hə, hansısa Zeyd, yəni müsəlmandır, fərd. Şərti addır və yaxud da ki, amir. Hə, əmir, yəni misaldır. Müsəlman yəni. Görə, başqa qanunla hökm edərsə, onun küfür etdiyini deyək, sual vermişəm. Hə, məhər onun küfür etdiyi deyək, hə. Bununla o kafir olmur. Hə, bununla kafir olmur, hə. Yaxud kimsə öz nəfsinə uyub, haqsızcasına Zeydin qətlinə hökm verərsə, bununla kafir olmur. Bəli, kafir olmur, bəli. Az müddət sükutdan sonra Şeyx Rahimahullah sözünə davam edir. Biraz sakitçilik oldu, sonra Şeyx davam elədi. Qaydaya görə halal qayda. Və ya haram etmək. Qayda, qardaşlar, qaydalar. Hə. Aha. Qaydaya görə halal və ya haram etməyin öz dəyərləndirməsi vardır. Məyər zinakar küfr edir. Hə. Aha. Salman əvdə. Kafir olmur. Kafir olmur. İndi Salman deyir ki, kafir olmur. Salman, bu ixvanların da qəribə, o təkfirçilərin qəribə mövqeyidir. Bunlar deyirlər ki, hökm məsələsində kafirdir. Amma zina azad başqa məsələlərdə kafir deyil. Necə ya, hökmdə elə zina yandıdır da. Bu sıradadır. Bu sıradadır. Ne üçün bunu sən çıxartdın? Salman deyir ki, zinakar kafirdir. İbn Baz deyir kafirdir. Salman deyir, yox, kafir deyil. Aha. Salman əvdir, kafir olmur. Kafir olmur. Şeyh Rahimallah. Şeyh İbn Baz. Əgər zinanın halal olduğuna desə, kafir olur. Hə, onda halal olur. Zinanın halal necə ki, təhkim, necə ki, 544-də. Hə. Salman əvdir və oturanlardan biri. Belə kafir olur, Şeyh İbn Baz. Hə, üzr istəyirəm. Bəli, kafir olur, Şeyh İbn Baz Rahimallah. Məsələ də budur. Bəli. Salman əvdir və oturanlardan biri. Bəli, zina etməsə də kafir olur. Bəli. Yəni, kim halal görsə, hətta o günahı eləməsə kafirdir ya. Şəhətdə onu əməl etsin. Ay, halal görməyi, lab eləməsə də
Desə də məsələn zina halaldır, hüccət çatandan sonra və s. lab eləməsə də, onda kafir olur. Hə. Şeyx rahimehullah. Zina etməsə də kafir olur. Vəssalam. Bəli, bəli. Salman Əvdə. Allah subhanahu səni əff etsin. Möhtərəm şeyx. Hmm. Qaydaq. Allahın... Yenə 5.44-də. Hə, fikir ver. Allahın əzdə və cəl nazil etdiyi kitab və şəriyyət ilə hökum etməyənlər əlbəttə kafirdirlər. Bunlar bunu istəyirdilər şeyxdən. Ayəsinə, ayədə deyilən hökum hökmün tərkinə bağlanmışdır. Hə, yəni hökmü tərk elədi, qutardı. Salman bunu deməkdir, şeyx gör nə deyir. Şeyx İbn Baz rahimehullah, Allahın əzizə bacan nazil etmədiyi qanunlarla hökm etməyi halal görərsə, ayənin hökmünə aiddir. Bəli, yəni ona aiddir. Yəni subhanallah. Nə qədər şeyx deyir, yenə bunlar İsraillər başqa formada, başqa cür, başqa üslubla gəlirlər. Hə. Aha. Salman Əvdə. Bu məna haradan götürmüşdür? Hə, Salman Əvdə deyir ki, buna gör cahilə baxı. Yəni cahildir. Deyir, bunu haradan götürmüşsən şeyxə deyir. Necə aldı İbn Abbas? Neysə. Hə. Şeyx yerinə deyir, ha. Buna dəlalət edən başqa dəlillərdən götürür. Bəli, bəli, ha. O dəlillər ki, sübut edir ki, öz əməlini halal görməyən günah sahibləri kafir olmurlar. Bəli, rahimahullah, ha. Bu əsnada şeyx bir an susur və məclisdəkilərdən bir söz, əlavə və ya sual gözləyir. Lakin heç kəsdən səs çıxmadığını görən şeyx, rahimahullah, sözünə davam edir. Ha, başqa davam edir, gördü, hamı susdu. Əgər halal görərsə, yaxud deyərsə ki, bu münasib deyil, yaxud başqası ilə hökm etmək daha üstündür deyərsə, o fasik, zalim və kafirdir. Bəli. Okey, hansı ki, əvvəl də qeyd elədik. Hə. Yəni, nə vaxt kafir olur, nə vaxt yox. Hə. Məqsəd budur ki, bu halal görənə, yaxud halal görməkdən daha çox onu Allahın hökmündən üstün sayənə aiddir. Bəli, bəli. Əgər nəfsinə uyaraq Allahın subhanahu nazil etdiyindən başqası ilə hökm edərsə, asi olar. Bəli. Halal gördüyü üçün deyil, sadəcə nəfsinə uyub zina edən şəxs kimi. Bəli. Bəli, yəni şeyx deyir ki, rahimullah, hökm məsələsi zina edən kimi o sıradadır, o günahların içindədir. Aydındır, qardaşlar. Nəfsinə uyub... Bunlar ayrıblar. İxvanların azmağı nədir? Bunlar ayrıblar. Deyirlər, yox, bu müstəqildir. Müstəqildir, öyle, öyle, bunların içindədir. Hə. Nəfsinə uyub valideynlərinə asi olan, yaxud nəfsinə uyub qətl edən asidir. Məsələn, olan kimi. Olar kimi, hə. Əgər halal görüb qətl edərsə, yaxud valideynlərinin üzünə ağ olmağı halal görərsə, yaxud halal görüb zina edərsə, kafir olar. Bəli, bəli, bəli. Bununla da biz özümüzü xavaricilərdən fərqləndiririk. Hə, şeyx bu qeyd elədi. Bununla biz xavaricilərdən fərqləndiririk bu qeydlə. Yoxsa xavaric olacaq. Və bu qeydlə, halal görməklə xavaricilərdən şey eləyirik. Çünki alimlər də deyirlər ki, 5-ci sura 44-cü ayə barədir ki, bunu mütləq qeyri-şəxsiz tətbiq eləyənlər, deyənlər xavaricilərdir, yalnız xavaricilərdir. Hə. Belə olanda bizimlə xavaricilər arasında böyük fərq yaranır. Hə. Ancaq bununla bizim xavaricilərdən fərqlənirik. Özə çox böyük fərq olur. Əks halda xavaric olur. Əks halda biz xavaricilərin düşdüklərinə düşəcəyik. Hə, şeyx rahimehullah. Çox dəqiqdir, maşallah. Fəhmi. Fəhmə bax. Hə. Xavariciləri də çaşdıran amillər bunun kimi ümumi ifadələr olmuşdur. Ha, ümumi. Bax, onların söhbətlərini fikir, hamısı ümumidir. Məli gəlir ki, burada diyanaq, qardaşlar. Çünki o deyir, bu deyir, o deyir. Mən deyirəm, belə qarışıram söhbətə. Biraz qarışacaq hər şey. İnşallah qalsın gələn dərsə, gələn dərsə davam edəyir. Çünki mühümdür məsələ. Mövzu mühümdür. Elə deyir, qardaşlar. Allah bilir bizi, Allah bilir. Allah bilir. Allah Subhanahu bizə şifa faydalardan etsin.